atam Murad Təpə, anam Bulbula. Yaraşır deməyə söz, dərələzdə, yayın üstündə xəstə istəsə, tapasan çıngıldan buz, dərələzdə. Ameyki, bilirsən şair deyiləm, sənin tək deyəm söz dərələzdə, yaddan çıxanları yada salıram, sən bir də dolan gəz dərələzdə. Soyuq bulaq, yaylaqları gözüd, soğanlı bağ, çəmənidir, düzüdür, versin dağı aşıqların sözüdür, baxmaqla doymar göz, dərələzdə. Buyurun. Salsalın qalası məğrur, hüqarlı, qoşdaşlı qəbirlər, sinəsi dağlı, Alban kilsələri selli soraqlı, salıqdır tarixə, iz, dərələzdə. Dağ düşündə, laləşdə qana bax, qabaqlıda pətəkdə şana bax, qoşuqda mehriban insana bax, qızarsın kebabı köz, dərələzdə. Daş kəsib, döş kəsib burada qəsbikar, Andıranı qadlı, tək qulaq mırdar, tay qulaq mırdar, süngüyə çəkilib körpə uşaqlar, gəl də bu dərdə gözlər eləyək. Qalaşır kənd, qoşu kəndlə yarışır, canı kəndi uluzlara qarışır. Ələyəzdə dost-dostuna sarışır, dostuna mehriban yüz, dərələzdə. Oğullar yetişib qorxmaz, yenilməz, xaçoya diz çökməz, haya, əyilməz, dosta sədaqətli kölə itirməz, qorxuddan çoxdur iz dərələzdə. Gülü düzü o yerlərin əsası, əski olmur qızıl gülün cünası, gədik vəkdi arpa çayın binası, çiçək solmaya yaz dərələzdə. Şişənli, sümbüllü, uza dağları, laləli, nərgizli, baxça bağları, gəzəsən həmdəmlə bahar çağları, edəsən ömrü yüzdərləyəzdə. Qara qaya arıların pətəyi, əynəzürdü o dağların ətəyi, qara bəhli çobanları tükəyi, səhlə sürünü yaz, dərələyəzdə. Kötanlıdan aşsan Cırranlı kəndə, azarsan Göydağda, dumanda, çəllə, bir doyuncan otur orucu öləndə, ordu hərlə görsən yaz dərələzdə. Amehdi, vəsb elə uca dağları, Türkoğuz yurdunu, göy yaylaqları, dilparlı, yarpızlı buz bulaqları, Həsənlə birgə gəl dərələyəzdə. Danzi qozulcada gözüm qalıbdı. Ardaraz milidə sözüm qalıbdı. Dərmədim bağında üzüm qalıbdı. Qoyma yadlar dəsin, iz dərələyəzdə. Çivəni, heşini gəzməmiş olma. Sallının, nərgizin üzməmiş olma. Ağ kəndin, çəmənin əzməmiş olma. Torpaqda gör nə var, qaz dərələzdə, xorsun yaylağıdır Murad Təpəsi. Köylün istər arpa çayda nüfəsi, kəndirin lavası, cəviz ləfəsi. Gələcək sübdəyə tez, dərələzdə. Əməğu zeytədə yer cığataya, haqlı qurtqulaqda təkəli qaya. Mozda, daylaqlıda, neçən, nər, maya, bax qoyub gedir ki, iz dərələzdə. Qayalı əlimi istidən ocaq, Gülüstanlı açıq günü qucaq qucaq, Gindivas bətən bizi unudacaq. Yaxşı yamana düz dərələzdə, Arınc, ərgəz, novlar, tər yasəməndi, Göyə bas, gendərə, yaşıl çəməndi, Gümüşxana, Zirə, İsafoğlu kəndi,
dertlərə dərmandır, gəz zərələzdə çıraq tapla, tez köşvəylə yanaşı, leyli qaçan geyib əlvan quması, çək etmən məzanı ki, əylili daşı. Bizə qismət oldu, az. Dağa qartal təki qonan qoşa vəng, elə cəviz payı verən güney vəng, Alban yadigarı, uluş adı vəng, bir gəlməni gəzdərələr. Kənd bölən nəbidən qalıb yadigar, dədəli körpüsün söküb rüzgar, xalaslar yurdunda lal əfsinkar, əl uzat, biriniz dərələyəzdə. Kül kəndi məşhurdur, bağlı, meşəli, axta, gömür, gabut, tərbən öşəli. Anam sənlidir, min bir feşəli, çəkirlər bir-birə naz, dərələr. Təkə donduranda yatmaq istəsən, Qovçu qəhrəmana çatmaq istəsən, təkəni qayada atmaq istəsən, qoymalısan yerə diz, dərələrdə. Çox açıq yetişib porçda sallıda, hir-hirdə, ərgəzdə, zeytədə, cunda, keşitlər bunlar xalça xalıda, asıla üçdən saz dərələrdə. Aşıq gəlir, aşıların atası. Salını cəli, aşk cəli, aşkların atası, aşk var mı Fətullaha çatası? Məşədə haq verdi nənəm butası, Bəhman dərələzdə, saz dərələzdə. Laçın qayalarda qartal qıy vurur, şişbiyimiz təkələr nizama durur, xınalı kəhliyə nərgiz göz vurur. Gülbülə edir naz dərələrdə. Hir-hirdə doğurdum yetirdi zaman. Mayan bulaqlardı, anam üzərinişə. Qardaşım, yaxın gəl, söyləyim pinhan. Mehdiyə şərbəti siz, dərələrdə. Nimət sütləyə düz, dərələrdə. Kaş ki o yerləri bir də gəzəydik. Nərgizin gözündən öpüb üzəydik, nəticə soyunda yallı gedəydik, yaş da olaydı yüzdərələrdə. Görürsən, o xınalı kəhlilərin qayalarda şaqqıltısın, qaqqıltısın. Budur yenə daşda durub dərələrdə, qaqqıldayrana kəhlik, qudrətindən bəzəhlidir, Həsən müəllim ayağında xına kəhlik. Hey, tez yuxudan duran olsun, öz torunu quran olsun, gedi şəhli vuran olsun, aya qıyma bassın, qana şəhli, çünki lala vaxtıdır, bala vaxtıdır. Ham eyti, vəs belə uca dağları, Türkovuz yurdunu, göy yaylaqları, ilparlı, yarpızlı, buz buraqları, Həsənlə birgə gəzdər elə əldə. Aşıq qardaş, dərələrdə gedəndə elimin dağları gəzməmiş olma. Baharın ilçağı məxvər qüzeydən, bənövşə, nərgizin üzməmiş olma. Qanlı göl göylərə nazını satır, yalçın qayaları baş-başa satır. Hər daşın altında bir kitab yatır. Külüngü götür, qaz dərələrdə var, daşların altında Həzinələr yatır. Amirti, doğrudan da dərələzi eli obası hamısı sinə dəftərdir.